Hər vaxtınız xeyir. Növbəti debatımıza başlayırıq. Azərbaycan Demokratik Jurnalistlər Liqasının Azərbaycan Respublikasının Prezidenti yanındakı Qeydiyyat Dövlət Dəstəyi Şurasının maliyyələşdirdiyi layihənin 3-cü debatıdır. Bugünkü debatımızın mövzusu sosial şəbəkələr medianın yeni müstəvisi kimidir. Bugünkü debatımızın ekspertlərini təqdim edirəm. Məndən sağda Ceyhun Musaoğlu, Jurnalist Ekspert Mərkəzinin rəhbəri. Xoş gəlmisiniz. Çox sağ olun. Məndən solda Sənan Nəzəfov, Qeydiyyat Xəbər portalının rəhbəri. Siz də xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Bugünkü mövzumuz, qeyd elədiyim kimi, Azərbaycan Respublikasının Prezidentinin yanında Qeydiyyat Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilən bir layihədir. Bizim çox ağrılı mövzumuzdur. Yəni, fərqi yoxdur. Yəni, bu jurnalistik olsun və yaxud adi vətəndaş olsun, hamımızı düşündürən məsələlərdən biri odur ki, milli təhlükəsizlik doğuran mövzuların mediada, xüsusən də onlayn mediada işıqlandırılması bizi narahat edən məsələlərdən. Bugünkü ümumi mövzu ilə bağlı kiçik bir başlıq da var. Başlıq ona ibarətdir ki, daha sonra biz fokusu onun üzərində qoymaq istəyirik ki, sosial şəbəkələr yeni medianın həm də yeni bir müstəvisidir. Artıq bir neçə ildir ki, bu belə öz həyata vəsiqəsini alıbdır. Elə mən, Cəmil müəllim, sizdən başlamaq istəyirəm. İndi eyni zamanda sizin rəhbər yerdiyiniz təşkilat da bu Qeydiyyat Dövlət Dəstəyi Şurasından buna uyğun, eyni mövzuya yaxın layihə işləyibdir və sizin bir, mən bilən, Facebook səhifəsində bir səhifəmiz də günü-bügündə davam eləyir. Yəni, bu milli təhlükə daşıyan, milli əhəmiyyət daşıyan, bizi düşündürən məsələlərin mediada, xüsusən də onlayn mediada durumu necədir? Çox sağ olun mövzuya görə də, bizə dəvət etdiyinizə görə də. Qeydiyyat Dövlət Dəstəyi Şurasının dəstəyi ilə Jurnalist Ekspert Mərkəzinin Diqqət Düşmən Mətbuatıdır layihəsi oldu ötən il və həmin layihənin nəticəsi olaraq səhifə bu gündə Facebook sosial şəbəkəsində fəaliyyət göstərir. Məqsəd də ondan ibarət idi ki, Azərbaycanın doğrudan da sərhəddində bir düşmən ölkə olduğunu hər kəsə xəbər vermək, hər kəsin bundan xəbərdar olmasını, bir daha xəbərdar olmasını, onların diqqətinə çatdırmaq. Bəzən biz sosial şəbəkələrdə fərqinə varmadan informasiyalar yayımlayırıq və bu informasiyaların bizim milli təhlükəsizliyimizə nə qədər böyük zərbə vurduğunu demək olar ki, düşünmürük və bir amala üstünlük veririk ki, bu sosial şəbəkədir, bu azaddır, burada biz nə istəyirik yaza bilərik. Əlbəttə, nə istəyirsən yaza bilərsən, ümumiyyətlə, hər yerdə nə istəyirsən danışa bilərsən. Amma bunun bir qanunları var, bunun bir mənəvi çərçivəsi var, bunun bir hüquqi çərçivəsi var. Bunları aşmaq mümkün deyil, ona görə ki, bu pozuntudadır. Sosial şəbəkələrdə milli təhlükəsizliyimizə toxunan çox ciddi pozuntular var və ona görə də sizin təşkilat belə layihədə keçirir, bizim təşkilat layihədə keçirir. Ümumiyyətlə, bu məsələ Qeydiyyat Şurasının gündəmindədir və daim onu nəzarətdə saxlayır. Biz 2-5 aprel tarixlərində biz hansı ki düşmən tərəf hücum etmişdi həmişə olduğu kimi və biz onları susturduq və həmin o 2-5 məşhur o tarixlərdə biz gördük ki, doğrudan da istəsə, Azərbaycanlı istəsə sosial şəbəkələrdə milli təhlükəsizliyi qoruya bilər, nəinki onun əleyhinə çıxış edə bilər, milli təhlükəsizliyin ətrafında sıx birləşə bilər. Və çox maraqlı bir tendensiya alındı, düzdür, orada da sapmalar oldu, amma o dərəcədə olmadı. Hər kəs Müdafiə Nazirliyinin yaydığı məlumatı paylaşdı. Biz onun üzərinə gələcəyik, ümumi fikir alım, ondan sonra. Buyurun. Təşəkkür edirəm. Sənəm, bu siz eyni zamanda Qeydiyyat Xəbər portalı rəhbərliyi edirsiniz. Yəni, bir də var, siz həm də işin içində olan adamlardan birisiniz. Sizin bu məsələ mövqeyiniz ilkin olaraq nədir? Bilirsiniz, sosial şəbəkə, mən təxminən bunu metafora formasında belə izah edeyim ki, elə bilin ki, əlinizdə bıçaq var. Bu bıçağı iki formada istifadə edə bilərsiniz. Bir, kimisə qətlə yetirib cinayətkar ola bilərsiniz. Bir də ondan çörək doğraya bilərsiniz. Sosial şəbəkə budur. Sosial şəbəkələrdən insanlar var ki, öz PR-ını qurur, özünü təqdim etməyi bacarır. Bir sosial şəbəkə gözəl bir PR alətdir. Amma insan da var ki, bunu əksinə. Və burada bir çox səbəblər var ki, nə üçün bu məqsədlə, hansı məqsədlə istifadə olunur, niyə görə tətbiq olunur. Və fikrimi biraz aydın izah edim. Elə təsəvvür edin ki, bax, siz mənə bu məsələ ilə bağlı fikir bildirəndə ki, dəvət olunanda, mən dərhal ilk ağlıma gələn bir mənalı, milli təhlükəsizlik məsələlə bağlı cəbhədə olan hadisələrin mediada əks olunması, ikincisi separatizm. Və bu
dərhal gözümün qabağına o həmin o materiallar gəldi. Hansı ki mən arxivimdə saxlayıram. Yetərli qədər çoxdur bu materiallar. Azərbaycan dövlətinin təhlükəsizliyinə qarşı yönəlmiş yetərli qədər səhifələr var ki, onlar bu istiqamətdə artıq peşəkarlaşıblar. Müəyyən qədər araşdırma aparandan sonra bəlli olur ki, Yadigar bəy, bir mərkəzdən idarə olunduğu bir mənalıdır. Məsələn, orada hansısa biri bir paylaşım edirsə, onun dəstəkçiləri var. Eyni ilə o mövqədən çıxış edən insanlar var. Və bunlar ona dəstək verirlər. Konkret bir fakt deyəcəm. İndi bu, həmin o səhifələrin adlarını çəkmək, onları tiraşlamaq istəmirəm bəlli səhifələr üzündən. Amma bir faktı deyəcəm. 4 separatçı səhifə var ki, məşhurdur artıq. Bir çoxları bilir, dəfələrlə şikayət olunur, bilirsiniz, şikayət olunmaqla onları bağlamaq mümkündür. Və bu, həmin o şikayət olunan səhifələrin erməni xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən idarə olunduğu bəllidir. Bunu Anim Magdalyan adında bir nəfər idarə edir və hətta 2014-cü ildə onların həmin o səhifənin reklamı ilə bağlı YouTube kanalında bir video rolikdə yerləşdirildi. Çağırış oldu ki, bu səhifələrə girin, azad filan təşkilat, azad filan səhifə filan filan filan. İndi ona çox demək istəmirəm. Və sonradan çox maraqlıdır ki, bir araşdırma aparandan sonra sosial şəbəkələrdə və yetərli qədər izlədik və məlum oldu ki, Ani Magdaryanın bu saxta profildi, bu eyni ilə Ani Vandaryan adında bir qadın burasında olan bir fake profilin yəni kopyasıdır. O YouTube-da Magdaryan adı ilə saxta. Təbii. Bu bir mənalıdır. Separatizmdən məşğul olanlar çox nadir adamlar var ki, açıq-aşkar öz adı ilə yazırlar. Bəllidir kimlərdir, 10-12 nəfərdirlər. Mütləq arxasında bir erməni çıxmalıdır. İndi başqa ölkələrin xüsusi beyin mərkəzlərində hazırlamış layihələri demirəm. Amma bir çoxları var ki, biz onları yetərli qədər izləyirik. İndi... Bəli, mən diqqətçi bir yerə yönətmək istəyirəm, Cəyim və Sənan bəy. Bu hadisələr, deməli, arzı olan davam edir. Yəni, ilk təməs nöqtəsində Ermənistan-Azərbaycan sərhəd bölgəsində hadisələr 2 il qabaq, 2014-də oldu, ondan sonra yenə oldu və ən böyük miqyasına görə daha çox lokal müharibə adını alan hadisələr isə bu il oldu. Yəni, biz bunu tendensiyanı izləyəndə nəyə şahid oluruq? Bizim bu sahədə həyata keçirdiyimiz tədbirlər, bu sahədə danışdığımız sözlər, müzakirələr və bizim bu layihəmiz bir neçə ildir ki, deməli, bu davam edir. Bəzən adamda belə fikir formalaşa bilər ki, bunu bir dəfə deyilik də, təzəm deməyə ehtiyac varmı? Təbii ki, var. Hər zaman var. Bu daim diqqətdə saxlanmalıdır. Bu daim insanların nəzarəti altında olmalıdır. Biz bu monitoringi heç vaxt yaddan çıxartmamalı. Ona görə ki, nəzarət olan yerdə ciddilik olur, rəsmilik olur, peşəkarlıq olur. Yəni, hadisələr göstərir ki, müəyyən qədər irəliləyiş var, yaşlılığa pis adı. Sizin baxış buzağı necə cəhəməm? Siz necə bu hadisələri 2014-dən bu tərəfə nəyin yaxşı, nəyin hansı istiqamət getirir və nəyin də hələ boşda ora qaldığını deyə bilərsiniz? Yox, əslində, siz düz vurğuladınız. Həyata keçirilən layihələr əslində o problemin həllinə dəstək olmaq məqsədi ilə həyata keçirilir və uğurlu da nəticələr alınır. Əsasən də sosial şəbəkələrdə bizim insanların sosial şəbəkələr vasitəsilə rəftarına hesablanan layihələrdən söhbət gedir ki, əlbəttə 3 il, 5 il bundan öncə ilə müqayisə eləsək, görərək ki, xeyli dəyişiklik var. Həm də bu, həm layihələrin nəticəsi hesab edəmək olar bunu, həm də sosial şəbəkələrdə aktiv insanlar var. Onlar vətəndaş mövqeyindən çıxış edirlər. Onlar təvəzzükarlıqdan uzaq da olsa gərək biz deyək ki, onların üçü burada eləşiblər. Və sizin bu layihə çərçivəsində hazırladığınız verilişlərdə iştirak edən qonaqları da təbii o sırada öncül yerdədirlər. Və əsasən də jurnalistika bu məsələlərdə demək olar bayraqdar rolunu oynayır və çalışır ki, bu sosial şəbəkələrdən sui-istifadə halları kifayət qədər azalsın. Və hər birimiz hansısa bir statusda, hansısa bir ziyanlı məqam görən kimi saatin fərqinə varmadan, günün fərqinə varmadan anında ona bir rəy yazırıq və o rəy vasitəsilə, rəylər vasitəsilə nə qədər səhv yolda olduğunu anladırıq. Təbii, bizlər də bunu həyata keçirilən layihələrin fonunda edirik.
Yəni onların təsirində həm də özümüzün bir vətəndaş mövqeyimiz var. Bu ölkə bizimdir. Hər bir ölkənin vətəndaşı öz ölkəsini yüksək səviyyədə təqdim etməyə bacarmalıdır. Bilmirəm bu nə qədər doğrudur, erməni dilini bilmirəm, amma bildiyim qədəri bizim düşmən sosial şəbəkələrdə heç və öz xalqı haqqında mənfi fikir işlətməyib. Belə bir fikir var idi. Yox idi. Yəni, bu aralar müzakirələrdə biz də iştirak elədiyik onlarla sosial şəbəkələrdə bu 4 aprel, 5 aprel hadisələrində. Onlar bir dəfə də olsun öz xalqları haqqında, öz millətləri haqqında, öz dövlətləri haqqında artıq əski ifadələr işlətməzdir. Amma bizdə təsəvvür edin, adi insanlar belə sadəcə bir status yazar, şəhəri pis deyər, sadəcə bir status yazar. Yəni, bütün bunlar təbii milli təhlükəsizlik olmasa da, bunlar elə təhlükəsizlik məsələlərinə toxunmaqdır. Biziz, bu artıq sənin öz xalqın haqqında, öz şəhərin haqqında, öz dövlətin haqqında mənfi imic formalaşdırmaqdır. Özün haqqında. Axı, biz elə demirik, biz başqa yerdə gedəndə deyirik ki, biz çox alicanab, biz çox toleran, biz çox multikultural dəyərlərə malikik. Əgər biz multikultural dəyərlərə malik isə və öz şəhərimizin, öz ölkəmizin, öz millətimizin haqqında mənfi fikir səsləndirəcəyiksə sosial şəbəkədə, axı paradoksdur bu, ziddiyyət. Və bunların qarşısı təbii kifayət qədər alınıb və bunların qarşısı sürətlə də alınmaqda davam edir və mən buna görə həmin o sosial şəbəkələrdə aktiv olan bizim vətəndaşlarımıza, sonra bu cür layihələr həyata keçirənlərə çox dərin minnətdarlığımızı bildiririk və hər cür dəstək verməyə, onların yanında dayanmağa hazırıq. Və çox sevindirici haldır ki, doğrudan da Sənan bəy də qeyd elədi, faktları toplayıb və o faktları açıqlasa doğrudan da dəhşətli mənzərə yaranır. Amma çox yaxşı olar ki, 3 ildən sonra yenə faktlar toplansın və müqayisə olunsun ki, nə qədər azalma olub və bu azalmanın da nəticəsini həmin bu layihələrin həyata keçməsindən Qeydiyyə Şurasının verdiyi böyük dəstəklə əsaslandırmaq. Söhbət tək Qeydiyyə Şurasından getmir, Gənclər Fondu, Gənclərə Dəstək Fondu var, sonra KİVƏ dəstək, inkişafına dəstək fondu var, digər qurumlar, donor qurumlar var ki, öz ölkəsinin içində, öz ölkəsinin ictimai vəziyyətinin düzəlməsi ilə çox ciddi məşğuldurlar. Bu, alqışlanacaq hadisələrdən. Təşəkkür edirəm, çox doğrudur. Bir dənə vurğulamağa ehtiyac var ki, ümumiyyətlə, cənab prezidentin məsələ bu dediyiniz üç əsas donor təşkilatı var Azərbaycanda. Biri elə Kivin İnkişafı Dövlət Dəstəyi Fondudur. Orada layihələr var. Bizim bu məsələ 19 istiqamət üzrə. Bütün istiqamət üzrə orada da layihələr öz həllini tapır, layihələrlə bağlı yazılar hazırlanır, səhifələr hazırlanır. Yəni, demək ki, əhəmiyyəti ötüşmür. Eyni zamanda Qeydiyyə Dövlət Dəstək Şurasının da özünün layihələri var ki, indi artıq biz bu il onun şahid olduq ki, artıq 3 dəfə müsabiqə elan olundu. Yəni ki, hər dəfə buna ehtiyac ola-ola da işin həcmi də artır. Bu, onu göstərir ki, bu məqsəd yönlü bir işdir. Və məqsədə yönlü işin də mütləq nəticəsi olmalıdır. Bu baxımdan hələ gəlin əlavə eləsək görə Gənclər Fondunu da, yəni gənclərə yönəlik tədbirlər keçirməsi. Amma istiqamətdə hədəflər harada eyni nöqtəyədir. Eyni nöqtəyə vuranda təbii ki, onun nəticəsi olur. Buyurun, Sənan bəy. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatının dövlət dəstəyi şurası, siz qeyd edirsiniz ki, bu il artıq 3-cü dəfə müsabiqə elan edildi. Amma hər bir müsabiqədə ən azı 20 layihə, sırf Dağlıq Qarabağ problemi, münaqişənin həlli və Azərbaycan həqiqətlərinin dünyada tanınmasına sərf olunur. Yəni, yetərli qədər də güclü layihələr olur. Həm öz ölkəmizdə, həm də xaricdə. Bəli. Onlardan adətən 4-5 layihə sosial şəbəkələrlə bağlı olur. Azərbaycancıq ideyaların yayılması, milli mənəvi dəyərlərin qorunması ilə bağlı, layihələrin reallaşması və sizi o mövzu ilə bağlı. Yəni, bu baxımdan və bayaqları siz sual verdiniz, onunla bağlı bir qısa onu deyim və sualınıza cavablandıracaq. QT Xəbər saytının baş redaktoru. Son 6 ildə hələ belə bir hadisə olmayıb ki, yəni olmaz bundan sonra da ki, biz hansısa bir mövzuda sözü dəyişək. Yəni, bu şey, adətən bu dəbdi yazı, material qoyub sonra da onu çıxartmaq. Burada situasiyanı anlamamaq var və bilmədi, yəni məlumatda... Tələskənlik var, qeyri-peşəkarlıq var. Qeyri, bu hamısı, tamamilə doğrudur, Yadiyyə bəy. Bu onların içərisində komponentlərdir və bir ən vacib olan isə bir məsuliyyət istəyir var. Mən bunu versəm, mənim IP-m olacaq X qədər. Mən bunu etməliyəm mi? Bizim sosial şəbəkələr adətən xaricdə mətbuat sosial şəbəkələrin arxasındadır. Yəni, sosial şəbəkələr mətbuatın arxasındadır. Material, sosial şəbəkələrdə, deməli, mətbuatda gedən material sosial şəbəkədə paylanır və raskrutka olunur. Bizdə isə təəssüf ki, bizdə çox təəssüf ki, biraz başqa cürdür vəziyyət. Ciddi mətbuatdan söhbət getmir.
O sarı mətbuat var hansı ki özlərini yaxşı PR-ın qurublar sosial şəbəkələrdə. Onlar mətbuatı öz arxasınca aparırlar. Hər hansı bir, yəni xatırlayırsınız bir dəfə bir Azərbaycanlı hərbi geyimdə birinin şəkli çıxmışdı. Əməliyyatla bağlı yazı vermişdi, material verirdi. Hamı da ciddi yanaşmışdı, Ağdam istiqamətində hücuma keçdiyimizi yazmışdılar. Mən belə bir, sonra axırda da o zarafatından qalmadı, götürdü, yazdı ki, mən getdim yatmağa, gecəniz xeyrə qarşı. Yəni bu qədər. Onu da hamı xəbər şey. Xəbərə çevirdilər. Tamamilə doğrudur, Ceyhun bəy, tamamilə doğrudur. Həmin onu, o yəni başı pozuq bir insanı, bir materialını xəbər formasında elədilər. Və inanın ki, 15-16 say, özündən deyən sayt ona inandı, material elədi. Burada bir məsuliyyət və situasiyanı izləmək bacarığı lazımdır. Gəlin belə deyək də, biz informasiya daşıyıcısıq, yəni informasiyanı yayanıq. Amma bu bizim kompetensiyadır, yəni biz bunu, bu hər məlumatı yaymalıyıq mı? Təbii ki. Sosial şəbəkələrlə o uzlaşma nöqtəsini tapmaq lazımdır. Necə edək ki, yəni bu layihənizi çox yüksək qiymətləndirirəm. Təşəkkür edəm dəvət edinizə görə təbii ki. Amma mən əminəm ki, bizdən qabaq çıxış edən ekspertlər də bu sahədə, yəni yetərli qədər peşəkarlar dəvət etmişsiniz və hesab edirəm ki, onlarla bağlı bu müzakirələrə davam etmək lazımdır. Əmin olun ki, və mən Qeydərə Dövlət Dəstəyi Şurasının apardığı siyasətin, yəni konturlar bəllidir və əminəm ki, bu cür mövzular olduqca maliyyələşmə davam edəcək. Təşəkkür edirəm. Siz burada bir məsələ var. Jurnalistikanın təməl prinsipi var. Biz bunu hamımız bilirik və biz bunun üzərində fəaliyyətimizi davam edirik. Bizlə Qərb və Avropa jurnalistikasının fərqinə varsaq, demək olar, bizim standartlarımız daha çox Avropa standartlarına uyğunlaşdırılıb. Jurnalistika standartlarımız, ümumiyyətlə, digər standartlarımız da uyğunlaşdırmaqda da davam edirik. Və baxanda görürük ki, 4 mənbəyə istinad olunmadan hər hansı bir yazının dərc olunması onlar tərəfindən qəbul olunmur. Yəni, ən az 3 mənbə. Amma 3 mənbə, 3-ü də o qədər mötəbər mənbə olmalıdır. Bir dəfə bu yaxınlarda bizim dostlardan biri, televiziyada işləyən dostlarımızdan biri dedi ki, məsələn, mən zəng edirəm sizin mətbuata nəzarət elədiyiniz belə qurumlardan birinə, mətbuat xidmətinə, deyirəm, məndə bir məlumat var, mən onu dərc eləmək istəyirəm sizin qurumdan bağlı. Sizin də cavab verirsən ki, rəhbəri ilə razılaşdıraq bunu, sonra sizə rəsmi cavab verərik. Rəhbəri ilə razılaşdırıb, bilmirəm, sizə telefonunuza dəyət çatmır, yaxud da zəng edirəm, götürmürsünüz. İndi mən nə eləməliyəm? Mənə sual verdi. Dedim ki, səncə sən nə eləməlisən? Dedim ki, mən bunu dərc eləməliyəm, deyək informasiyanı. Dedim, bir dəqiqə saxla. Sən dilinlə deyirsən ki, dəqiqləşdiril, informasiyanı dəqiqləşdirməyə zəng edirəm. Və dəqiqləşdirə bilmirsən. Deməli, sənin əlində dəqiqləşdirilməmiş informasiya var. Sənin mən sözün əvvəlində dedi, bu oldu artıq cinayət törətmək üçün bıçaq. Çünki dəqiqləşdirilməyib. Dəqiqləşdirilməmiş hər şey pisdir. Getdiyin yol da pisdir. Mən bura gələndə yolu dəqiqləşdirilməmişdim ki, buranı təmir edə bilər. Mən çox uzun yol qət eləməli oldum və benzin xərclədim təbii ki. Düzdü dəqiqləşdirilməmişdim. Mənə ziyan oturdu. Dəqiqləşdirilməmiş yemək də pisdir. Sən bilmirsən onun içində nə var. Sən bilmirsən o hansı komponentlərdən təşkil olunub. Ziyandır. Dəqiqləşdirilməmiş hər şey ziyandır və informasiya da onun bir mənalı olaraq başında dayanır və bizim peşəmiz odur. Biz yemək bişirmirik ki, biz informasiya bişiririk. Biz informasiya istehsal edirik. Necə aparıb onu dərc eləmək olur? Sonra mən onda jurnalistika giriş kitabı var idi. Onu həmin o hissələrini kserikopiya elədim, payladım. Gətirdim həmin televiziyaya bir-bir özüm belə. Ki, qardaşım, sizin dediyiniz ifadə o qədər ağır ifadədir ki, mənim əlimdə informasiya var, sizinlə dəqiqləşdirmək istədim, siz mənim telefonuma cavab vermədiniz, sual verin. Bəs sən neynədir? Dərc elədim. Necə dərc eləyə bilərsən? Axı, dəqiqləşdirmədin. Sual verirdi təzdən. Necə dəqiqləşdirə bilərəm? Sən cavab vermirsən rəsmi. Xeyr, mən yoxam. 4 mənbə var. Mənim yanımda olan mənbələr var, sənin aldığın ilkin mənbə var, sənin araşdırdığın mənbə var, sənin özünün bir-bir aşkara çıxardığı şahidlər var. Ona görə jurnalist olursan, ona görə jurnalist olmaq çox çətindir, ona görə jurnalistika peşəsi çətindir ki, sosial şəbəkələrdə hər kəs dəqiqləşdirməmiş informasiyanı yaza bilir. İstədiyin yazır, biz ona heç nə deyə bilmirik, ən azından mənəvi tərəfdən onu qınayırıq, əgər o jurnalist deyilsin. Adı bir vətəndaşdır, kökdü bir informasiya yazdı. Biz götürdük, həmin informasiya xəbərə çevirdik, dərc elədik. İnformasiya kökündən dəqiqləşdirilməyib. Biz onu dərc eləyirik. Hətta dərc eləyəndən sonra həmin adamda statusu silir. Sonra ümumiyyətlə informasiyanın kökü və mənbəsi olunur. Sonra soruşursan ki, qardaş, sən bu xəbəri hara istinad elədin, deyir, sosial şəbəkədə Ceyhun yazmışdı. Qardaş, Ceyhun açıq, yoxaq görə indi oradadır mı? Baxırıq, görürük, Ceyhun o statusu silib. Deməli, sosial şəbəkələrdəki statuslar, sosial şəbəkələrdəki fikirlər əsas götürülə bilməz. Sadəcə köməkçi vasitə kimi istifadə eləməyəndir. O da mənbələrdən biridir. Hətta mötəbər mənbə deyil o, mənbələrdən biridir. Mətbuat xidməti olaraq belə
sosial şəbəkədə sən nə isə yayırsansa, o da mötəbər mənbə deyil. Çünki mötəbər mənbə sənin yaydığı press release-dir. Hansı ki, onda sənin loqoların var. O onu təsdiq edir ki, bu mötəbər mənbədir. Biz sosial şəbəkələr çox yaxşı yaranıb. Biz ünsiyyətdəyik, biz daim bir-birimizlə əlaqədəyik, daim lazım olanda baxın, biz bir məsələ arxasında toplaşa bilirik və bir-birimizə informasiyada kömək edirik. Amma bu köməkdir, bu bir mənalı olaraq xəbər deyil. Ümumiyyətlə, mən istəyərdim Azərbaycan jurnalistikası bir mənalı olaraq bunu bərk eləsin, biraz yaxşı çıxmaz. Anlayaq ki və hiss edək ki, sosial şəbəkələrdə yayılan fikirlər xəbər deyil. Hələ birinci informasiyadır, hələ birinci məlumatdır, ilkin məlumatdır. Çox sağ olsun o məlumatı verirlər və mənə nəyisə araşdırmaqda kömək edirlər. İndi mən o köməkdən istifadə eləməyə əvəzinə onun özünü xəbərə çevirirəm. Bilirsiniz, o artıq jurnalistika deyil. Onu onda gəl belədirsə, qərb vətəndaş jurnalistikası formalaşdırmaq istəyir. Əslində bu biraz ziyanlı tendensiyadır. Adını jurnalistika gərək qoymazlar bunu. Vətəndaş jurnalistikası olmur. Vətəndaş xəbəri ola bilər, vətəndaş fikri ola bilər. Vətəndaş jurnalistikası artıq vətəndaş elə bilir ki, bunun yazdığı jurnalistik prinsiplərinə tam uyğundur. Jurnalistika prinsipləri isə bu deyil. Jurnalistika prinsiplərində nə qədər suallar var ki, siz hamısından yaxşı bilirsiniz. O suallara mütləq cavab verilməlidir. Amma bir status o sualı mindən birinə heç cavab verə bilmirsə, bunu biz xəbərə çevirməli deyilik. Çox doğrudur. Elə burada bir məqam var. Bir yaxud da elə Sənan bəy bunu siz dediniz. Sosial şəbəkələr elə bir müstəvidir ki, təbii ki, biz ondan yan qasa bilmərik. Təbii. O bizim dediyimiz kimi elə bir ki, çoxlu informasiyanı özündə daşıyan bir yerdir. Hə, biz jurnalist kimi necə eləməliyik ki, ondan mənfəətli istifadə edək? Ağla batan, nə bilim, maraqlı, ictimai əhəmiyyət kəsb edən, hə, xəbərlərin orada konturları varsa, onun üzərinə gedib, onu araşdırıb, sizin dediyiniz kimi, müxtəlif tərəflərdən təsdiqin tapana sonra xəbər çevirmək olar. Məsələn, bu bir tərəf idi. Sosial şəbəkə həm də başqa bir tərəfi var. Mən onu sizə deyim. Sosial şəbəkələr media üçün həm də müstəvidir. Məsələn, o baxımdan ki, biz hazır materiallarımızı insanlara sosial şəbəkələr üzərindən çatdırırıq. Hamı sosial şəbəkədə var. Elə bil ki, indi hamı televizorə baxmır. Hamı radio qulaq asmır. Düzdür? Amma hamı internetdədir. Neynəmək olar? Bizim hazırladığımız ciddi xəbərləri hamı belə eləyir. Məsələn, belə bizim elə bu iştirak edən bu studiyanın özü də, Kanal 13-ün özünün də sosial şəbəkədə səhifəsi var. Onun özləri hamısı orada yayırlar. Nəyə görə yayırlar? Daha çox yayıcı rol oynasa. Bəli, biz onu, elə bir ki, bu bir yayım belədir. Bu müstəvi media. Media özü elə əslində bir formatdır da. Bizim informasiyanın, jurnalistikanın yayılma formatı. Qəzet bir formatıdır, televiziya bir formatıdır, sosial şəbəkə başqa bir formatıdır. Bu çox böyük silahdır. Çox böyük imkanlardır. Bax bu, bax çox məsələn indi biz əvvəllə buna çox az baxırdılar. İndi mənə elə gəlir Azərbaycanda olan bütün qəzetlərin və yaxud da televiziyaların sosial şəbəkələrdə, Facebookda məsələn səhifələr yoxdur. Mənbələr yoxdur, çoxunun yoxdur. Bu çox amma məsələn olan da var. Əksəriyyətinin də var deyə. Var, mən portalların hamısının var. Ya portallarım var. Portallar həm deməli o həmin şəxsin, o rəhbərin özünün Facebook səhifəsi vasitəsilə yayılırlar. Bəzən də onların özlərinin səhifələri var. Amma kütlə halında bütün medianın, bütün qəzetlərin, televiziyaların ciddi özünə hörmət eləyən, nə bilim, onun hər özünün hazırladığı, burada peşəkarcasına hazırladığı, yaydığı xəbərləri məhz orada yaymalıdır, Twitterdə yaymalıdır. Məsələn, bu çox adi haldır dünyada. Siz deyirsiniz, Qərbdə, Türkiyənin özündə çox adi haldır. Məsələn, bu ilə bağlı, siz bu sahədə məsələn... Bəli, bizim qeydə xəbərin həm səhifəsi var, həm qrupu var. Amma onların bilirsiniz yayılarkən bir monitoring aparırıq ki, harada yayanda daha çox oxucu gəlir. Qruplar məsələsi artıq bitib 2011-ci ildən. İndi o qrupların heç bir mənası yoxdur. Kimsə girib qrupda xəbər oxumur. Kimsə çox marağında olduğu bir səhifənin, tutaq ki, mənim üçün maraqlıdır PR-la bağlı səhifələr, onu hər zaman izləyirəm. Çox dəyər verdiyim insanlar var, Ceyhun Soğulu da sizsiniz. Sizin hər hansı bir yazınız olursa, izləyirəm onu. Mən ona follower olmuşam, yəni izləyənlər siyasındayam. Səhifənin izlənməsindən bəli, effekt gəlir. Yəni, tutaq ki, hər hansı bir məlumat gəldi, o məlumatdan ikisi mənim üçün maraqlıdır. Onu girib həmin o materiala baxacaq. Bu, IP sayını artırmaq üçündür. Bax, bir yaxlar dediyimiz söhbətə bir daha qayıdırıq. Elə məsələlər var ki, hüquqi baxımdan həlli çox rahatdır. Məsələn, mətbuat öz bildiyi materialı verir, qanunları kənar çıxırsa, bu hüquqi həlli çox rahatdır. Sosial şəbəkədə bu yoxdur. Nə bilirsən, realdır, nə bilirsən,
Çox böyük əksəriyyəti fake profildir. Nə bilirsən, Azərbaycandan idarə olunur, xaricdən. Aydın məsələdir, onun texniki tərəfdən... Bu bizim, artıq bizim araşdırmamız olan bir işdir. Bəli, bəli. Burada iki məsələ var. Hüquqi prosedur var, hüquqi prosedurla həll etmək olar. İkincisi, mənəvi tərəfdən. Yəni, adam hər artıq burada mənəvi keçib hüququnun üstəliyi. Birinci çox, mənəvi gəlir. Çox təəssüf ki, hər iki halda, hər iki halda üstündür. Yəni, əgər yaxşı bir material verirsə, yaxşı bir material verirsə, onun da mənəvi tərəfi var. Təbii. Pis material verirsə, mənəvi yükü öz üzərindədir. Və ən vacib olan məsələ nədən ibarətdir? İnteraktivliyi var sosial şəbəkələrdə. Yəni, qəzetin hal-hazırda çap materialını ona görə hürmətən yəni, az oxunur ki, birincisi, ora pul verilir. Amma Facebook isə adamın evinə havayı gəlir. Yəni, bəlli texniki vasitələr var ki, onun vasitəsindən qoşulmaq olur asandığından. Hətta qonşunun Wi-Fi ilə də istifadə edilir, internetə girirlər. Təbii. Ən sadəsini deyirəm. Burada interaktivliyi var. Məsələn, qəzeti oxuyarkən adi müəllifi götürək. Yazını yazır, aşağısında oxuyanın nə reaksiya verdiyini bilmək istəyir. Bu bir psixoloji məsələdir. Sosial şəbəkələrdə ona görə maraq çoxdur ki, hər bir insan material, ta ki, bir status yazır. Ona nə qədər like gələcəyini fikirləşir. Bu psixoloji bir məsələdir. Görəsən, nə reaksiya verəcəklər, nə deyəcəklər. Doğrudur mu? Eyni ilə də bu keçib artıq mətbuata. Mətbuat maksimal dərəcə yazısı çıxan kimi dərhal birinci onu paylaşır. Baxın, görün nə demişəm. Yəni, onu oxuyan, oxumayan məsələsi başqa məsələ. Sadəcə olaraq adamın özünü təqdim etməsində söhbət gedir. Və səhifələr də eyni ilə. Yaxılar, yadı gəl, mənim sualına qayıdıram. Və doğrudan da, mən qeydi xəbərdə nə cinayət haqqında, nə də şov biznes haqqında bir yazım getməyib indiyə qədər. Sizin istiqaməsi uyğundur deyil? Tamamilə doğrudur, yadı gəl, mən o istiqamətdə mən çalışıram. Mən çalışıram ki, mənim oxucum qeydi sektorundan olsun. İstatlaşmış oxucular. Bəli. Mənə daxil olan IP-nin sayının 10 minlərlə olması vacib deyil. Mən onda həm özümü almaq demiş olacaq. 10 min fake-in olmasındansa 100 real adam real, olması... Mənim real olaraq 600 oxucum var gün ərzində. 600 qeyti, aktiv qeyti var. Onlar hər biri qeyti xəbərə daxil olub oxuyurlar. Mənə lazım olan informasiya o deyil ki, kimisə biraz mənəvi cəhətdən ağrı çəkib və o materialı verim. Mənə lazım olan qeydi rəhbəri daxil olub Qeydilər Dövlət Dəstəyi Şurasının son xəbərləri ilə məlumatlı olsun. Bir də ki, qeydilərlə bağlı məlumatlar. Başqa heç bir şey görmərsiniz. Çox nadir hallar. Hətta bəzi zarafatla deyirəm ki, qeydi ilə bağlı məlumat üzərindən biz qeyri-hökumət sözünün arxasında bir təşkilat sözünü da artırıb, ondan bir məlumat düzəldirik. Etiraf edirəm ki, bəzən olub ki, sosial şəbəkələrdə bizim dostların, qeydi sədrlərinin, aktiv qeydi sədrlərinin bir açıqlamalarından material düzəltmişik. Və çox maraqlı da alınıb. Ceyhun bəylə dəfələrlə olub. Amma bu heç də o demək deyil ki, mən hər zaman sosial şəbəkələrə istinad edəm. Bu bir mənəvi və məsuliyyət məsələsi. Təşəkkür edirəm. İndi biz istər-istəməz nə qədər mövzu bizə xoş gəlsə də zaman müddət məsələsi var ki, hər bir verişin sonu. Biz sona yaxınlaşmaq üzrəyik. Təbii ki, hər dəfə də bu məsələ müzakirə olanda sizin təkliflərimiz mənim üçün çox önəmlidir. Cəhəm mənim, siz özünüz bu məsələ ilə bağlı bir yekunlaşdırma, bir də ki, təklifinizi deyərdiniz. Yox, əslində təkliflər elə bu həyata getirilən bu layihələr nəticə itibarilə gətirib bizim istədiyimiz mənzərəyə nail ola biləcəyik, təbii ki. Bu informasiya təhlükəsizliyi baxımından. Amma konkret olaraq sosial şəbəkələr hüquqdan daha çox mənəviyyat məsələsidir. Mən düşünürəm ki, birinci mənəviyyat gəlir, sonra hüquq gəlir. Hər kəs orada hər hansı bir fikir yazanda onu yazmamışdan öncə onun dövlətinə, ölkəsinə, vətəninə, ətrafına, özünə nə qədər mənfi imic gətirə biləcəyini düşünməli. Özünü o yerə qoysun. Özünü onun o yerinə qoymalıdır, bəli. Başqa tür bunun yolu yoxdur. Çünki hüquqi bunun aspektləri yoxdur və əslində heç olmalı deyil, azad dünyadır, azad fikirdir. Amma hər kəs də durub küçədə qeyd etdiyimiz kimi, mən dursam indi küçədə çox pis, nalayiq sözlər işlətsəm, diqqət cəlb edəcəm. Amma mənə baxacaq, şəkilimiz deyəcək, YouTube-a qoyacaqlar və bu populyarlaşmaq buna deyirlərsə, insanlar bizim ki, bu tərbiyyəsizlikdir bunadır, bu populyarlaşmaq deyil. Yəni, bu mənada sosial şəbəkələrdə alicanab olmaq lazımdır. Alicanablıq da bir mənalı olaraq dövlət pərəstlikdən, millət pərəstlikdən, xalq pərəstlikdən gəlir. Çünki bizim qurduğumuz ölkədə budur, bizim inkişaf elətdiyimiz ölkədə budur, bizim dövlətimizin uğrunda biz nə qədər qanlar tökmüşük. İndi gələk 5 nəfər adamın statusuna qurban verək bunu. Bu mümkün deyil və buna imkan da verməliyik. Çox sağ olun. Sənə bəs siz də... Mən bir
QHT təmsilçisi kimi, bir də mətbuat nümayəndəsi kimi yanaşacağam. Çox qısa deyirəm. QHT-lərə təklif ondan ibarətdir ki, bu məsələlərdə, layihələr davam etdirilsinlər. Mən əminəm ki, belə tali yüklü dövlətçilə bağlı məsələlərdə hər zaman şura onların yanındadır. İkinci məsələsi jurnalist kimi, Ceyhun bəyin dediyi kimi bir məsuliyyət məsələsi var. Bir məsuliyyət məsələsi, bu üzərində biraz çox dayanaq və bunu monitorinqə aparaq görək, yəni bizim üçün təhlükə olan bu səbəblərin aradan qaldırılması üçün nə edə bilərik? Mən konkret bilirəm, yəni təkliflərim var ki, bununla bağlı hansı addımlar atılsın. Amma bəlkə də Ceyhun bəy kimi dəyərli dostlarımız, sizi kimi insanlar belə müzakirələr çox təşkil edərlərsə, orada fikirlərimizi daha aydın ətraflı izah edərik. Təşəkkür edirəm hər birinizə. Və verilişin sonuna yaxınlaşırıq. Deməli, Ceyhun bəy, sizə təşəkkür edirəm. Çox sağ olun. Sizə təşəkkür edirəm. Verilişimiz sona çatır. Bugünkü debatımız çox maraqlı oldu. Növbəti görüşlərə qədər sağ olun.